Funksional qrup gözlənən kimyəvi davranışa malik atomlar qrupudur. Üzvi kimiyada çoxlu funksional qruplar var. Sizin sinifiniz üçün bilməli olduğunuz daha ümumi olanlardan danışacağam. Alkenlə başlayırıq. Alkendə karbon-karbon arası ikiga ətrafitə var. Ona görə burada da karbon-karbon arası ikiga ətrafitədir. R birləşmənin qalan və ya qalığ hissəsinə aiddir və normal olaraq karbonlar və hidrogenlər haqqında danışırıq. Gəlin alken nümunəsinə baxaq. Burada sağ tərəfdə karbon-karbon arası 2qat rabitəsi olan bir molekul görürük. Bu alkendir. Bunu necə adlandırırıq? Əgər 4 karbonlu alkanımız olsaydı, gəlin bura 4 alkanlı karbon yazım. 1 2 3 4. Artıq bilirik ki, bunu butan adlandırmalıyıq. Bu butandır. 4 karbonlu alkanımız olduğuna görə, buradakı A ne, sonluğumuzu itiririk və AK üçün NN sonluğu əlavə edirik. Deməli, bu molekulun adı buten olacaq. Burada yazıram. Bu butendir. Bu molekulu nömrələsək, ikqat rabitə ilə başlayırıq və bu karbona 1, sonra bu karbona 2, bu karbona 3 və bu karbona 4 veririk. İkqat rabitə 1-ci karbonda başlayır. Bu biri sonra qoyuruq və bu no buten bir adlandırırıq. AK-nin başqa nümunəsinə baxaq. Əgər zənciri bu şəkildə çəksək, bunun artıq sikloheksan adlandığını bilirik. 2qat rabitəni qoysaq, bu sikloheksendir. Görə bilərsiniz ki, bunun və bu molekulun da karbon-karbon 2qat rabitəsi var. Hər ikisinin alken funksional qrupu var. Ona görə də bu molekulların hər ikisi eyni tip reaksiyaya uyğunlaşacaqlar. Gözənlən kimyavi davranışlar var. Bu funksional qrupların qruplaşdırılmasının, molekuldakı funksional qrupların müəyyən edilməsinin əlverişliliyidir. Funksional qrupun növbəti nümunəsi alkendir. Bu dəfə bu karbon-karbon arası 3qat rabitədir. Nümunəyə baxsanız, alkendəki karbon-karbon arası 3qat rabitəni görə bilərsiniz. Karbonlarımızı nömrələyirik. Bu karbon 1 Bu karbon 2, karbon 3 və karbon 4. Alkeni çəkərkən bilirik ki, xəttlidir. Molekulun bu hissəsi, bu rabitə bucağı xəttlidir. Buna görə də bu düz xətt ilə çəkilir. 4 karbonu adlandırarkən biz but istifadə edirik. Bizim alken üçün in sonluğumuz var. Bu butindir. Bunu buraya yazıram. 3 qat rabtəmiz ikinci karbonda başlayır. Bu 3 qat rabtəmizin başladığı yerdir. Beynahaq nəzəri və tətbiqi kimya ittifaqına görə butin 2 yaza bilərik. Sonra arenə aromatik halqaya baxırıq və siz bunun üçün araşdırırsınız. 6 karbon həlqəsini araşdırırsınız. Sizin növbəli tək 2qat rabitələriniz və ümumilikdə 3 2qat rabitəniz var. 2qat rabitə olması o demək deyil ki, alken olacaq. Əslində arenlər alkenlərdən daha fərqli yollarla reaksiya girirlər. Buna görə də bu ayrı bir funksional qruptur. Sağda arənə, aromatik həlqəyə nümunəmiz var. Buradadır. Molekulun bu hissəsi benzol olacaq. Gəlin bura yazaq. Benzol çox məşhur üzvi kimya molekuludur. Sonra benzol həlqəmizdən çıxan metil qrupumuz var. Bunun bir adı metil benzol olacaq. Bu sizin həmişə gördüyünüz ad deyil. Normalda bu molekulun toluol adlandığını eşitmisiniz. Tolol daha tez işlədildiyi üçün daha ümumdür. Tolol arena misaldır. Tərkibində aren funksional qrupu var və tolol benzol ilə oxşar yollarla reaksiya girir. Gəlin növbəti funksional qrupumuza baxaq. Bu alkil halogendir. Halogenə aiddir. Sağda halogenimiz var. X xlor və ya brom kimi halogenimiz ola bilər. R alkil qrupumuz olacaq. Məsələn sağda Daha çox yer götürüm. Halogenimiz xlorddur. Alkil qrupumuz etil qrupu olacaq. CH2 və CH3-ümüz var. Bu molekul üçün mümkün bir ad etil xlorid olur. Siz bunu həmçinin xloroetan adlandıra bilərsiniz. Növbəti funksional qrup spirtdir. Spirtin OH-ı, OH buradadır və molekulun qalanı üçün R var. Nümayənə üçün burada OH-mız və ya hidroksil qrupumuz var və sonra bizim CH2-imiz və CH3-ümüz var. Bu molekulda 2 karbonumuz var. Bilirik ki, 2 karbon etdir. Tam adı etanol olacaq. Açıq aydın, çox məşhur molekuldur. O etanoldur. Sonra efirimiz var. Efrin hər hansı bir R qrupu ilə oksigeni var. Pis zarafat üçün üzr istəyirəm. Amma əgər bu sizə oksigeninizin hər hansı bir tərəfində R qrupu olmağını xatırlamağınıza kömək edirsə, pis sərafatı bu video qoymağa dəyər. Bu R qrupları eyni və ya müxtəlif R qrupları ola bilər. Məsələn, sağda eyni olacaq R qruplarımız var. Oksigenimiz buradadır. Bu R burada, bu R qrupumuz isə buradadır. Bu R qruplarının hər ikisi etil qrupudur. Bunu dietil efiri adlandırırıq. Dietil efiri ən məşhur efirdir. O qədər məşhurdur ki, adətən ona sadəcə efir deyilir. Dietil efirini adlandırmaqın başqa bir yolu da var. Sonra tiola baxırıq. Tiol spirtlə oxşardır. OH əvəzinə bizdə SH var. Yəni oksigen əvəzinə kükürd var. Məsələn, burada sağda tiolumuz var. Burada SH-mız var. Sonra etil qrupumuz var. Bunun üçün başqa ad etantiol olardı. Bu molekul üçün mümkün olan başqa bir adı etantiolu yazıram. Sonra sulfidimiz var. Sulfid efirlə oxşardır. Xatırlayın, efir üçün ROR, sulfidimiz üçün RSR var idi. Efirlə tamamilə oxşardır. Sağda kükürdümüz və yenidən iki etil qrupumuz var. Bu no dietil sulfid adlandıra bilərsiniz. Bunu buraya yazım. Bu dietil sulfiddir. Və nəhayət bu video üçün bir funksional qrup daha var. Bu amindir. Bu amin üçün azot və azotla birləşən 3 R er qrupumuz var. Və ya buradakı hidrogenlər üçün deyə bilərsiniz. Bunlardan hər hansı biri hidrogen də ola bilər. Sağdakı aminə nümunədir. Tək elektron cütləri ilə azotumuz var. 2-etil qrupu var və bizim qruplarımızdan biri hidrogendir. Bunun üçün birad dietil amin olacaq. Buraya dietil amin yazıram. Gələn videoda daha çox funksional qruplara baxacağıq.